Yani birincisi uşaq həddi buluq çağına çatana can urusun belə uşaq olsun bu müsəlman sayılır. Bir gün bir Alman Qurban bayramında görür ki bütün millet bir-birinə ət paylayır, qucaqlayır, öpüşür, görüşür. Ha deyir bu nə mənədir, belə şey mi olar? Deyir bu İslam dinidir. Ha deyir bu nətər İslam dinidir, burada yani belə mi olur? Ha deyir bənədir. Ha deyir qurban olan bu dini mənə döyədir. Ha deyir bir kəlmə-i şəhadət deyir. Bu la ilahe illallah Muhammed Resulullah deyir. Deyir indi mən də sizdən mi oldum deyir, hə. Sabah bunu durğuzurlar ki, bala sən müsəlman oldun, sana sünnet lazımdır. Haya deyir onu olan şeydir, deyir o beli olan şeydir. Haya bunu sünnet edirlər. Bir iki ayda yaşlı adamdır, sana bunun ağrısı da adı. Bir iki aydan sonra deyirlər namaz lazımdır. Ay ne ter, tezcə durak mı? Yok haya, dəstə namaz lazımdır. Haya kusur lazımdır, hac lazımdır, zəkat lazımdır, zəkat da pul vermək. Deyir qurban olun, mən bu dindən çıxıram, istəmirəm. Deyir, dindən çıxsan bədbaxt oğlu, sana mürtət deyirlər, deyir, qarala deysinlər, ne deyirlər deysinlər? Deyir, mürtətlərin də başını kəsirlər. Deyir, sizə qurban olun, bu nə təri din idi məni saldınız, girəndə aşağıyı kəsirlər, çıxanda yuxarı kəsirlər. Bu nə mənə deyirlər? Bizim hamımız.